Serdar bəy, yeri gəlmişkən elə bu iç siyasət mövzusunda müzakirələrin davamı kimi vaxtilə Yeni Partiyada olduğunuz Rəsul Quliyevin ailə üzvləri gəldi, qızı, nəvəsi, kürəkəni 30 ildən sonra Bakıya gəldi, ayrı-ayrı yerlərə baş çəkdi və 1996-cı ildən siyasi sığınacaq alıb Rəsul Quliyev Amerika Birləşmiş Ştatlarında. Mən düşünürəm ki, artıq növbəti addım onun özünün də dönüşü olacaq yəqin ki. Nə olsun? Heç nə olmasın, sadəcə maraqlı gəldi, yəni ki, Nədir maraq? 30 il ötəndən sonra adam Ayaz artıq Mütəlli o yaşdaşı gəlmədi Azərbaycan. gəldi, döndü. Kim gəlmədi? Hansı siyasi şey gəlmədi ki? Nə dəxli var? Artıq o Amerikan vətəndaşıdır. Amerikan vətəndaşı mı Azərbaycanı hesab edə bilmir? Yəni sadəcə heç bir siyasi iddiası olmayan adama vətənə dönüş imkanı yaradılır da. Artıq Allah 78 siyasi yaşı iddia- var. Ay qardaşım, Onu bundan laf sonra hansı siyasi- siyasi iddiası olacaq? Mahir bəy, laf siyasi iddiası olsun. Onun nədən gəldi? Əli İnsan o türmədən çıxdı, oldu bir siyasi partiya. Nə oldu? Sən nə danışırsan? Mən bunun məsələn nə idi? Hansı siyasi partiyanın? Yəni o siyasi partiyanın ki, sadəcə elə yapın balaca qardaşı demək daha doğru olur. O siyasi Hər iddiadır nədir də, yəni türmədən çıxıb, bu hakimiyyətin həbs elədiyi bir adam türmədən çıxıb ölkədə yenə siyasi prosesə qoşulursa, Rəsul Quliyev bundan sonra gəlib nə burada ciddi bir siyasi iş apara bilər, nə ciddi bir iradə qoyurlar. İlham Əliyevin xarici daxili siyasətini bir mənasında müdafiə edir, hələ bizdən də daha radikal şəkildə müdafiə edir. Ona görə də Rəsul Quliyevin Azərbaycana qayıtışı heç bir problem ola bilməz. Heç bir problem ola bilməz. Olmayacaqdı da. Niyə olmalıdır? Nə Rəsul Quliyev kim üçün? Hə, 90-cı illərdə, 2000-ci illərdə Rəsul Quliyev ciddi siyasi fiqurdur. O Azərbaycan Demokrat Partiyasının sədri kimi hakimiyyətdə real bir namizədidir və kifayət qədər beynəlxalq dəstəyi vardı. Ölkədə böyük bir elektrik. Bugün adamların çoxu Rəsul Quliyevin kim olduğunu unudub. Yası nə edəcək? Yəni unudulmamaq üçün göz qabağında olmaq lazımdır, burada olmaq lazımdır. Yəni həm də onu demək Qətiyyən istəyirsən. Rəsul Quliyev heç bir siyasət aparmır. Hansı siyasət var? ADP-dən çıxandan sonra Rəsul Quliyevin hər hansı bir siyasi prosesdə bu bəbəkədə iştirakını görübsən, partiyasının özü. Yox, Cavan uşaqdır. Mən onu demirəm. Deyirəm unudulmamaq üçün burada olmaq lazımdır. Qətiyyən unudulma, elə adamlar var ki, ölüb gedib unudulmur. Unudulmaq sənin xidməti ilə bağlıdır. Mən demək istəyirəm ki, bugün onun siyasətçi kimi ictimai yerdə heç kəs görmür. Rolu yoxdur. Çünki son 20 ildə Rəsul Quliyev siyasətçi kimi çıxış eləməyib. Siyasətdən gedib bu adam. Zorla elə bunu gətirib siyasətçi eləməz. İddiası da yoxdur. Ta əvvəlki gidimiz. Ümumiyyətlə Rəsul Quliyev ciddi bir siyasətçi idi, yoxsa bir uğurlu biznesmen idi, uğurlu zavod direktoru idi? Yəni Trump da uğurlu biznesmen də. İndi görsən dünya siyasət kimi idarə edir. Bəs ya biznesmen olmazsan, ya həkim olmazsan, ya müəllimdənsə siyasətçi peşəsi yoxdur ki, sən gəlib bir peşəni salırsan, gələrsən dünya idarə edirsən də. onda da yəni təxminən mən belə başa düşürəm də 1996-cı ildə Milli Məclis sədri vəzifəsindən istefa verib getməklə, bu Amerika Birləşmiş Ştatlarında yaşamağı seçməklə bu adam özünün siyasi potensialını dəfn elədi, eləmi? Baxın, mən özüm də səhv eləmirəmsə 98-99 yadımda bir tarixi yadımda. Mən getmişdim Amerikaya. O vaxtı Qurban bəyi həbs eləmişlər burada. Amerika Dövlət Departamentində görüş keçirdi. O görüş qutarandan sonra mən dedim ki, Sədar bəy, sən bir dəqiqə olar gözləyəsən. Mən gözlədim. Mənə dedilər ki, sizin qardaşınızı Bakıda həbs eləyiblər. Biz narahatıq, siz də gedər, siz həbs olunur. Amerika dövləti sizə burada təklif edib qalasınız. Yəni mühacir statusu verir və ailənizi də biz gətirərik. Mən də dedim ki, vallahi məni öldürsədə də qayıdacağam. Mən vətənimdən kənarda qala bilmərəm. Rəsul müəllim də dedi ki, qal da qal, düz deyirlər. Gedərsən, nə bilim, belə elə. Dedim ki, mənim qardaşımı tutulma, gedib onun xilas edilməsinə çalışmalıyım da. O nə demək, belə sıxıcımda mənim qardaşımı tutmadan da çıxıb qaçmalıyam. Elə şey olar. Dərhal da təzəli qayıtdım, gəldim. Yəni, söhbət ondan gedir ki, siyasətlə məşğul olmaq. Əlbəttə, ola bilər, məsələn, Xameyni getdi, neçə il qaldı xaricdə. Aman, gərək mütləq o xaricdə qalan lider də hakimiyyətə gəlmək üçün lazım olan şərtləri yerinə yetirsin. Rəsul Quliyevin belə bir imkanı yox idi, eləmədi. Daha doğrusu bacarmadı onları. Məsələn. Bir halda ki, bu nöqtəyə gəlib çatdıq, onda mən o məsələyə də, o məqama da istərdim münasibət söyləyəm. Rəsul Quliyev gəlib çıxmışdı, yəni Sevastopola qədər səhv eləmirəmsə, hətta gəlmişdi. Azərbaycan Sevastopoldadır. Yox, deyirəm də, yəni gəlirdi, yol üstə idi və həmin prinsipial məqam, yəni bura düşəcəyi təqdirdə həbs olunmaq qorxusu, yəni onun bütövlükdə sonrakı siyasi karyerası müəyyənləşdirdi. Onu heç kəs həbs eləməyəcəkdi. O dövlət də bilirdi ki, o bura gəlmir. Tankı topu da oraya yığmağını cəmaatı qorxudurdu. Əksinə baxsan, o birbaşa Azərbaycana gəlsəydi, hökumət onunla bağlı heç bir tədbir görə bilməyəcəkdi. Bunun tam məsuliyyətini deyirəm, çünki o işin içində... Proseslərdə var idiniz. Nə? Var idiniz də o proseslərdə. O proseslərin içində vardım. Kim nə dedi, hansı dövlət nə mövqeydi, onları mən əzbər bilirəm. Ona görə ona heç kəs yox. Sadəcə olaraq o
bir oyun oyna, xalqla oyun oynadı da belə gəldi ora güya ki gəlirəm kimi. Burada da hökumət cəmaatı sakitləşmək üçün tankı topu çıxardı küçələrə, bundan da qurtardı. Xalqla oynadı, yoxsa öz qorxu hissinə qalib gələ bilmədi? Yəni Mən elə istərdim bu daha çox hakimiyyətlə məqamı oynadı. Mən elə dəqiqləşdirək. ya- Mənə daha gəlir ki, qorxdu, Yox, qaçdı. o hakimiyyət oynamadı. Elə belə xalqla o hakimiyyət oynadı. Müəyyən adamlar onu hakimiyyətin tapşırığı ilə yanlış informasiyalar verdi, yanlış yola yönəltdilər, yanlış şeylər elədilər. O bizim sözümüzə baxmadı. Maraqlıdır və bununla da bitdi. Onunla da biz ondan dəftəri bağladıq ki, bu adam Siz bağladınız, həm də Rəsul Quliyev bitdi. nə? Həm də Rəsul Deyə Quliyev bilmərəm bitdi. bitdi. Mən deyə bilməm bitdi. Rəsul Quliyev mən beləcə kim məndən bir yerdə bitməyib, məndən ayrıldı, bitdi. O nə dəxli var? Bitib bitməyib o xalq bilir, onun tərəfdarları bilir. Biz ondan Rəsul Quliyevlə əlaqələri kəsdik də o vaxtdan ki, bu cür olmadı, bu qədər xalq enerji sərf eləsin. Və siz də o anda Minlərlə miting keçirdək, minlərlə adamı döysün, söysün, ölkəni tək eləmə məcbur olsun. Ölənlər oldu türmədə. Neçə adam 10 il, 15 il iş aldı. Başımıza nə oyunlar gəlmədi? anladım. Sizi o köhnə xatirələri istəmirəm. Heç çox, yəni qarışdıran, bəzi ağrıdıcı məqamdır. Heç bəlkə də lazım deyil. Amma bununla belə, yəni siz də hansısa məqamda hiss etdiniz ki, artıq Rəsul Quliyevin oyunlarının içindəyəm. Mən Rəsul Quliyev Sevistova gəlməmişdən qabaq getmişdim İngiltərəyə. Mən təklif edirəm ki, gəlin birlikdə gedək. Tutsalar mən də istəyirəm türməyə səndən bir yerdə gedim. O dedi ki, sən get, mən özüm gələcəm xüsusi qaydada, nə bilim nə filan beş mekan. Biz ona təklif elədik ki, sən mülki təyyarə ilə gəl. Gələndə də müəyyən adamlar var idi, onlarla bir yerdə gəl. Burada da mən məlumat vermişdi ki, onun həbs olunmasına imkan verilməyəcək. Amma çox təəssüf ki, o bizi allatdı. Daha doğrusu bizim dediyimizi eləmədi. Su təyyarədən gəldi birbaşa Sevastopol. Siz hər şeyi indi danışırsınız, yoxsa nə isə gizlətməyə çalışırsınız Sərdar bəy? Yox, elə şeylər var, məsələn diplomatik şeylər var. Onu demək olmaz da hansı dövlətlər. Xalq hər şeyi bilməli deyilmi? Qətiyyən, Xalq bütün həqiqətləri qətiyyən, bilməli qətiyyən. deyilmi ki, gələcəkdə bilsin ki, hansı dövlətə Qətiyyən. güvənmək, hansı siyasətçiyə Biz güvənmək xalqın olar ya yox? bilməli, biz xalqın bilməli olan şeyi xalqa deyirik. Amma texnologiya ilə bağlı nə necə elədi, nə oldu? Bunlar xalqa demənin heç bir mənası. Çünki niyə? Xalq nəticə ilə maraqlanır. O nəticəyə aparan yolda nə oldu, nə var, kim nə dedi, kim hara getdi, kim haradan gəldi, hökumət nə elədi, Rəsulun ətrafındakı olan adamlar nə oyundan çıxdılar, nə elədilər. Bunun xalqa nə aidiyyatı var? Nəticə budur ki, Rəsul gəlmədi və xalqın ona bəslənən bütün ümidləri puça çıxdı və onun hakimiyyətə gəlməsində çəkilən bütün zəhmətlər havaya getdi. Əsas məsələ budur. 20-30 illik 10 minlərlə yox, 100 minlərlə insanın zəhməti, əziyyəti, ümidi puça çıxdı və sonra. Məncə ümumiyyətlə qorxaq siyasətçilərin böyük siyasətdə uğur qazanmaq perspektivi yoxdur. Qorxaq adamların siyasətə gəlməsi başlıca yanlışlıqdır. Siyasət cəsarət və ağıl tələb edir. Həm ağıl, həm cəsarət. O adamın ki, ağlı və cəsarəti yoxdur, cəsarəti var, ağlı yoxdur. Ağlı olub cəsarəti olmayan qorxaqdır, cəsarəti olub ağlı olmayan başqarabdır. Vəssalam. Rəsul bəydə bu keyfiyyətlərin hansı var idi, hansı yox idi? Ağıllı idi, amma cəsarəti yox idi. Ağıl və o sonrakı taleyinin, siyasi taleyinin müəyyənləşməsi baxımından Amma ona sizcə önəmli həddən rol artıq oynadı. yanlış informasiya verən adamlar vardı. Ətrafında elə bir murdar halqa var ki, o adamlar mən tanıdım, şərəfsizlər hakimiyyətdən bu vəbəşədə pul alıb, arasından dəstək alıb, Rəsul qoyub yanlış informasiya. Amma siz də təsir eləyə bilirdiniz də. Belə görünür ki, siz o təsir mübarizəsində Mənim həm də təsirim uduzdunuz. ondan cəsarət tələb edir. Ondan real addımlar, normal addımlar atmadı. Amma o birisinin təsiri elə onun özünün də şeyinə uyğunudur. O qorxaqlığına uyğunudur. Deyir, pişiyin könlü samanlıqdadır, it də vurdu saldı ora. Maraqdır, amma güman edirəm ki, siz nə vaxtsa bunları yazmalısınız. Çünki yazmayacaqsınız belə. Mən elə şeylərin heç birini, mənim özümün həddən artıq böyük bir yol keçmişəm. Bundan da şərəfli hadisələrdə iştirak etmişəm. Yazmaqda fikrim yox. Azərbaycan xalqından varsa öz tarixini öyrənərsə, orada da mənim adım hardasa rast gələrsə qiymətləndə yoxsa mən xalqın mənə nəsə məndən bağlı nəsə bir şey eləməsi üçün çalışmıram. Allah mənə bir ömür verib, o ömrümü sərf eləmək istəyirəm ki, biraz vəziyyət yaxşılasın, cəmaatımız çox belə də əziyyət çəkməsin. Yerdə qalın, mənim başqa bir iddiam yoxdur. Tarixə düşmə fikrim yoxdur. Adam var ki, özü haqqında 4 dənə kitab yazdırıb, nə bilim, onu eləyib bunu. Mən belə şeylərdən uzaq adamam. Aydındır.
biraz çıxaq ölkənin çərçivələrindən kənara və hörmətli tamaşaçılar, xahiş edirəm mümkünsə bizim efiri bəyənin, paylaşın ki, daha çox adam, daha geniş auditoriya bizi dinləyə bilsin, Sərdar bəyin dəyərli fikirləri ilə tanış olsun. Əlbəttə razılaşmadığımız məqamlar var və mən bunları da anlayıram.